Verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel. Hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Bir özəl media layihəsi olan özəl efirdədir. Hamınıza xoş axşamlar arzulayıram. Düşünürəm ki, bugün qonaqlarımızla bərabər, söhbətlərimizlə, bu axşamki musiqili qonaqlarımızla evinizə bir rəngarəngli gətirmiş olacağıq. Bugün bu axşam mənim çox sevdiyim bir qrup, bir musiqi qrupu qonağımızdır. Həqiqətən də onların mən repertuarını çox sevirəm, çox bəyənirəm. Ona görə bugün də istədim ki, bu axşamı onlarla keçirdim. Zəfər qrupu, dostlar, xoş gəlmişsiniz. Təklif edirəm ki, gəlin əyləşək. Bizim orada da çox dəyərli qonaqlarımız var. Onlarla da salamlaşaq və Bismillah deyib verilişimizə başlayaq. Özəl başladı. Bəli, özəl başladı. Hörmətli tamaşaçılarımız, Zəfər qrupunu təqdim etdik. Dostlar, xoş gəlmişsiniz. Buyurun, salamlaşın tamaşaçılarla. Necəsiniz, Zəfər qrupu? Təşəkkür edirik, Kazım. Çox yaxşıyıq. Sizin özəl medianın gözəl layihəsində olduğumuza görə
Ekran qarşısında izləyən tamaşaçılarımızı ürəkdən salamlayırıq. Zəfər qrupu adından və çox dəyərli qonaqlarımız Fərid Kərimli və Murad bəy. Zeynal və Murad Zeynalı ürəkdən salamlayırıq. Biz də çox yaxşıyıq. Yeni olası. Sezona hazırıq. Bəli, mütləq şəkildə yeni musiqilərlə, yeni mahnılarla hazırıq. Xeyirli olsun. Dayanmadan çalışırıq. Xeyirli olsun, xeyirli olsun. Fərid Kərimli, bu ad sizə çox yaxşı tanışdır. Çünki demək olar ki, Azərbaycan musiqisində hamının repertuarında ən azı bir dənə də olsa onun bəstəsi var. Onun mahnısı var və o mahnı həqiqətən də o ifaçının repertuarında digər mahnılarından seçilir. Hitləri var və bu axşam bizdədir. Çox istedadlı musiqiçi, bəstəkar Fərid Kərimli. Xoş gəldin Fərid əzizim. Xoş gördük Kazım. Hər kəsi salamlayıram. Bütün tamaşaçıları salamlayıram. Biz də səni salamlayırıq. Təşəkkür edirəm dəvətinizə görə. Bizdə əsasən söz yoxdur, musiqi var. Amma bugün söz, sözümüz də var. Söz ustası da var. Bəli. Bəli. Hər kəsə gözəl günlər arzu edirəm. Güman edirəm ki, bizim bugünkü verilişdən, musiqilərimizdən hər kəs zövq alacaq. Bəli. Gözəl ab-hava yaradacaq. Məncə də sənin musiqi dolu söhbətlərin, bizim Zəfər qrupumuzun bir-birindən sevilən mahnıları və əlbəttə ki, yenə bir istedad, yenə həqiqətən də son illərdə mənim diqqətimi öz qələmi ilə, öz yazdıqları ilə çəkən, diqqətimi çəkən bir qonağımdır. Gənc olmasına baxmayaraq, elə mövzularda yazır, elə təsirli sözlər yazır və onun da artıq sözləri bir çox tanınmışların repertuarında, mahnılarda istifadə olunur və bunu da mütləq söyləməliyəm. Yəni bizim dilimizi həqiqətən də tam başqa bir tərəfdən göstərməyə qadir bir qonağımızdır. Həmişə mən qonşu ölkə Türkiyənin yazarlarının sözlərinə, mahnılarına qulaq asanda deyirəm ki, aman Allahım, onlar öz ədəbiyyatını necə istifadə edirlər də? Amma bax, Murad Zeynaldan sonra düşündüm ki, yox, bizim də dilimiz zəngindir və Murad Zeynalı salamlayaq. Xoş gəldin, Murad. Təşəkkür edirəm, mən də sizi salamlayıram. Axşamınız xeyir olsun. Hər vaxtın xeyir olsun. Çox sağ olun dəvətə görə, saygıya görə. Mən həmişə deyirəm ki, incəsənət adamları, incəsənət nümayəndələri diqqətlə, qayğı ilə, sevgi ilə qidalanır. Doğrudur. Əgər bizi biz diqqətdən kənar olarıqsa, sönərik də. Ona görə sizin kimi Meçə TV, ARB TV və sizin özəl media, başda siz, hamını salamlayıram, təşəkkürümü bildirirəm ki, nə yaxşı ki varsınız, dəyərləndirirsiniz, dəvət edirsiniz. Murad, elə ilk sualı sənə verim. Sən mənim dediklərimlə bağlı razısın, amma hansı ki, bugün bizim mahnı mətnlərində biraz sanki kasadlıq var. Əslində, bu mövzuya hər kəs qoşula bilər. Bax, bəstəkarsan, Fərid Kərimli, mahnı yazırsan, söz tapmaqda çətinlik çəkirsən və ya da ki, bizim əziz Zəfər qrupumuz. Qoşulun söhbətə. Biz bugün musiqi və sözün bir-birinə uyğunlaşmasından, bir-birinə uyğun gəlməsindən danışacağıq. Kim istəyirsə mövzunu başlaya bilər müzakirə etməyə. Muraddan istəyən başlayaq, ya Fərid sən buyur. Üzr istəyirəm, Murad. Var ki, yəni Murad özü yazdığına görə mənə daha çox söz göndərirlər. Mən ona görə istədim müdaxilə edeyim ki, doğrudan da bizim dilimizdə möhtəşəm sözlər var, möhtəşəm ifadələr var. Bəli. Ki, biz onu mahnıya çevirə bilirik. Sadəcə var nəğməkar şair və var ki, onun sözlərini, onun şeirini sadəcə qirayətdə çox gözəldir. Məsəl üçün, şeiriyyat aləminin mənim üçün çox önəmli bir ismi var, Bəxtiyar Vahabzadə. Doğrudan mənim üçün çox önəmli isimdir ki, Bəxtiyar Vahabzadənin elə bir şeirləri var ki, yəni mən onu oxuyanda mənə çox təsir eləyir. Amma mən ona mahnı yaza bilmirəm. Niyə görə? Çünki musiqidə fikir orada ayrıla bilir. Yəni biz onu ayırırıq. Çünki musiqidə belə bir şey yoxdur da. Yəni biz onu ardıcıl olaraq dayanmadan söyləyə bilmərik. Yəni bunun ritanutası var, bunun pauzası var, bunun keçidi var, bunun ona görə
o şeiri bölməmək üçün biz ona mahnı yazmırıq. Bölməmək üçün. Başqa sözlə mahnı mətni janrı var sanki. Çünki Bəxtiyar bəyin o bir poeziya nümunəsi kimi poetik bir şeirdə. Bir də görürsün bizə də yolluyurlar şeirləri ki, bəstələməyə. Mən də deyirəm vallahi bu bir poetik poeziya nümunəsidir də, gözəl bir şeirdir. Buna mahnı olmaz məncə. Çünki mahnı biraz mahnının mətnini yenə də deyirəm janrı var sanki. Biraz necə deyim, yumuşaq. Biraz məsəl üçün şeirlər var içində bayquş sözü keçir, bilmirəm. Nə bilim, elə sözlər var ki, görürsən ki, vulqar var sözlərdir də bunlar. Mahnıya necə uyar? Yeah. O da elə mahnılar. Bir də əsas məsələ indi bu geniş mövzudur, amma siz sualı verəndə ilk ağlıma nə gəldi? Cabbar Musayevin bəstəkarımız, onun bir sözü var, deyir ki, məndən deyir mahnı bilmirəm kimsə istəyirmiş. Deyir, mən ona dedim ki, sən bu mahnını nəyin ki oxuya bilərsən, sən heç buna qulaq asa bilməzsən. O qədər xoşum gəldi mənim o sözdən ki, sənin yəni hansısa bir müğənniymiş də, o kimiymiş də, yəni sən heç buna qulaq asa bilməzsən, yəni sənin başın təhsilin üçünmü deyim, ya dünya görüşün, dərk edə bilməzsən. İndi sizin sualınız mənə onu xatırlatdı ki, siz deyirsiniz ki, sözlərin uyumsuzluğu falan, peşmanı. Siz inanırsınız ki, müğənnilər özləri tələb eləyir. Nəyi tələb eləyir? Tələb eləyir ki, biraz bayağı olsun. Bir söz dəfələrlə, orada dəfələrlə keçsin bir söz. Sonra yüngül olsun, bu nədir, yox, çox fəlsəfədir, çox çətindir. Və sizi inandırım ki, 80% mahnıların söz yazarı müğənnilər özləridir. Çünki yazdığının bir növ başına oyun açırlar, onu götürürlər, bunu çıxardırlar. O yox, belə olmaz. İndi bəstəkar da indi biz hər yerdə kommersiyanın elə bir şeyi var da, təsiri var. İndi mən neyniyim ki, mən də deyirəm ki, yaxşı eləyərik, yaxşı gəl onu götürərik, yaxşı gəl bunu çıxardarıq, bunu qoyarıq. Sonda elə gəlir ortaya elə bir şey çıxır ki, görürsən ki, ay Allah, bu yəni müğənnilərin özünün deməli əməkləri var orada. Yəni o mahnının redaktə edirlər qeyri-professional və yaxud məcbur edirlər söz yazarını ki, belə olsun. Yəni nə etmək olar? Dostlar, mən bu son vaxtlarda çox təəssüf edirəm ki, bizdə bayağı sözləri və sən dediyin kimi yüngül sözləri olan mahnıların da hit olmasına çox təəssüf edirəm. Yəni, bir məntiqli, mənalı bir şeir yazar, bir şair heç o sevilməz. Amma yüngül sözlərdən ibarət mahnılar, bilməm, bəlkə bu minimalizm dövrü deyirik, bəlkə bu musiqiyə də öz təsirini göstərib, bəlkə şeiriyyata da öz təsirini göstərib. Məsəl üçün, əvvəllər məntiqli sözlərlə mahnılar yazılardı. Bəlkə o vaxtın tamaşaçısı bəlkə onu dinləyərdi, bəlkə bugünkü gənc nəsil, yeni tamaşaçı nəsil, bəlkə bu savadı, bu Cabbar Musayev demişkən, bəlkə dərk etmək istəmir ümumiyyətlə, yəni analiz eləmək istəmir, otursun bir mahnını dinləsin, bir nəticəyə gəlsin. Zəfər qrupu, siz necə çətinlik çəkirsiniz söz tapmağa? Əslində, siz bildiyiniz kimi biz Fərid Kərimi ilə çalışırıq. Fərid, nə yaxşı ki, Fərid Kərimi ilə çalışırsınız, deməli ki, Fərid sağ olsun ki, mütləq şəkildə inşallah. Fərid sağ olsun ki, hər zaman gözəl musiqilər, gözəl, yəni o musiqilər artıq hazır olunmuş variantda bizə göstərir, yəni o sözlərin birlikdə. Sadəcə olaraq indiki kütlənin sevdiyi və bizim də radioda, gündəlik televiziyada eşitdiyimiz musiqilərin sözləri çoxsu primitivdir. Primitiv. Bəli. Primitivdir, çünki yəni o da insanları, bayaqlar Murad bəy düzgün qeyd edir, kommersiya baxımından yəni onu insanlar, ifaçılar oxuyurlar, amma bir şey də nəzərə alaq ki, yəni onlar da müəyyən bir aya qədər yadda qalır da. Deyək ki, misal üçün də Fəridin bəstələdiyi, deyək ki, qısqana Natəvan xanımı ifa etdi. Yəni bundan sonra bəlkə də nə bilmə, bir 10 il, 20 il keçsə belə o mahnı yaddan çıxmaz. Amma radioda səslənilən elə mahnılar var ki, 3 ay, 4 ay bu mahnı qaldı, trendə düşdü və yaxud radioda sevildi. Amma birdən görsün ki, yoxa çıxır. Niyə görə? Çünki həm orada söz primitivdir, həm də musiqi bir o qədər, deyək də, özəyli bir musiqi deyil. Bax, məsələ budur. Amma
müğənni olaraq da onu qınamaq olmaz. Çünki müğənni də istəyir ki, hansısa bir bəstəkara, şairə müraciət edəndə müəyyən bir qonorar ödəyir və istəyir ki, o qonorarı hansısa bir tədbirdən, yəni qazansın. Və ona görə də məcbur olur ki, məsəl üçün o gedir primitiv sözlərə, belə deyək də, zəif bəstəkara müraciət edir və nə bilmə, yəni onun qazancı düşünürdü o insan. Amma bax, çox yaxşı bir məqama gəldin. Dedin ki, Fərid Kərimli Natəvan Həbbi qısqana-qısqana və sözlər yazılır ki, orada bir kommersiya məqsədi daşısın. Natəvanın qısqana-qısqana mahnısı heç də kommersiya mahnısı deyil, amma Natəvan o mahnıdan həm mənəvi bir yəni reyting qazandı, həm də ki, maddi olaraq. Yəni, gördünüz? Burada üzr istəyirəm Kazım. Burada 2 dənə professional insandan söhbət gedir axı. Gedin, siz də professionalla işləyin. Və məsələ onlar o primitiv mahnıları ifa edən müğənnilərin çoxusu bugünkü gündə. Yəni professional olmayan müğənnilərdir. Niyə gəlir bu bəhanədir? Pul qazanmaq üçün mən deyirəm professional olmayan müğənnilərdir. Yox, ümumiyyətlə deyirəm. Yəni onlar çoxusu professional olmayan ifaçılardır ki, onlar professional olmayan bəstəkara müraciət edirlər. Professional olmayan şairə müraciət edirlər. Halbuki yenə mənim öz şəxsi fikrimdir. Mənə gəlir ki, pul qazanmaq üçün heç də keyfiyyətsiz mahnı yazdırmaq, nə bilim, ucuz aranjman elətdirmək və yaxud da ki, bayağı sözlər yazdırmağa. Siz insanlar axı onu sevirlər bu dəqiqə, o da var da. Kazım bəy, bax, mən spastikə söz musiqi yazarıyam, özür istəyirəm. Buyur, Murad, buyur. Söz musiqi yazarıyam, Fərid bəy də bəstəkardır. Bəli. Biz əgər indi efirdən kənar, sizdə WhatsApp səs yazılarını sizə göstərsək ki, müğənnilər sifariş edirlər mahnı, nə istəyirəm? Siz şoka düşərsiniz və belə deməzdiniz də, deyərdiniz ki, Murad, doğrudan da mahnıları ilə müğənnilər özləri yazılmış. Çünki məni yəqin təsdiqləyərsiniz ki, nə istəyirlər ki, Murad, səndən nə istəyirlər ki, nə söz istəyirlər ki, sən? Məsəl üçün, bax, o sözlərdən bir neçəsini bizə denən, sənin şeiriyyatında nə istəyirlər səndən? Hansı sözlər istifadə olur? Sözü, konkret söz istəmir. Yəni, deməyi odur ki, mahnının mətni yüngül olmalıdır, asan söz olmalıdır, bayağı olmalıdır. Bu sözü istifadə edirlər. Bayağı sözünü istifadə edirlər ki, bayağı olsun, mahnı alınsın, mətni bayağı alınsın. Necə deyim sən, siz o səs yazılarını dinləsəz, yəni deyərsiniz ki, Murad, həqiqətən siz haqlısınız ki, doğrudan da Elə istəyirlər. Yəni amma burada bir əlavə edeyim. Yəni indi bilmirəm, bayağı bilmirəm, amma bir onu əminliklə söyləyə bilərəm. Fərid də məndən razı olar, Zəfər qrupu, bilmirəm siz ya Murad. Amma gəlin buna etiraf edək ki, bugünkü günümüzdə yəni mahnıların sevilməsi üçün bir məqam da, əsas məqam da sözdür və sözün gündəlik həyatımızda istifadə etdiyimiz sözlərdən qurularsa, yazılarsa, o daha çox sevilər. Çünki o daha çox xalqa yaxın olar. Bayağı yox ha, gündəlik həyatımızda istifadə etdiyimiz sözlər, telefon, alo, salam, bu nədir, bu necəsən, fikir verirsiniz, bu tip sözlər daha çox sevilir deyə düşünürəm. Fərid Kərimli, əlavəm varmı? Bu biraz mən qətiyyən razılaşa bilmirəm. Nəyinlə razılaşa bilmirəm? Heç kimlə razılaşa bilmirəm. Bizlə razılaşmırsan? Mən özümlə də razılaşa bilmirəm. Yəni ki, mən hətta özümlə də qalmaqal eləyirəm, ikimiz tək qalanda. Ən yaxşı ilə olur. Fərid Kərimli ilə özüm bir yerdə. Ki, niyə görə? Mən heç vaxt dəyişmirəm. Sözü dəyişmirəm, musiqini dəyişmirəm. Mən deyirəm ki... Və sən icazə versən, sənin, məsəl üçün, musiqi sənindir, amma aranjmanı, məsəl üçün, başqasına veriblər də. Aranjmanda mahnı biraz dəyişə bilər axı, ona icazə versən, sən mahnı dəyişir. Mən o şeyə bilirsiniz necə baxıram, Kazım. Əgər o yaxşı tərəfi olacaqsa, mən onu istəyirəm. Hə, başa düşdüm. Mən doğrudan, çünki, yəni, Üzeyir Hacıbəyov da deyib ki, ifaçı bəstəkarın yarısıdır. Bunu mən kantanı belə yazmışam. Mənim ürəyim, ruhum bunu belə görüb. Mən belə yazmışam. Verirəm, məsəl üçün, Zəfər qrupuna. Uşaqlar buna başqa cür yanaşmaq istəyir. Yəni, burada ola bilər ki, yəni, bir not o tərəfə ola bilər. Yəni, bu adam bunu belə oxumaq istəyir. Ya xırdalıqlarla bəzəyəcək, ya melodik keçirlərlə. Bu çox gözəldir. Əgər gözəldirsə, mən bunu tərəfdarıyam. Yoxsa belə bir... Qanun yoxdur, ümumiyyətlə qanun yoxdur ki, yox, o bilirsiniz nədir, o eqoizmdir ki, insanın içindəki eqoizmdir, o
peşəkarlığını sübut eləmək istəyir əslində. Amma o eqoizmdir. Yəni peşəkarlıq yazdığı mahnısını dəyişmək, sözünü dəyişmək. Yəni sən deyirsən ki, Murad Zeynal yəni o dediyin eqoizm göstərir. Yəni baş tərəfindən Murad demir ki, mən dəyişmirəm. Yə dəyişirəm, dəyişmirəm. Yəni mənim üçün hava xoşdur, yəni dəyişsinlər. Bilirsiniz, 6 aylıq, 5 aylıq mahnılardır zaten bunlar. Və o məhsul onundur da. O aparacaq şov məkanlarda onu ifa edəcək, toyda oxuyacaq, özü qazanacaq da. Yəni istər istəməz yəni ona da gərək keçəsən. Bu mövzuda son sual. Sizi əsəbləşdirən bax mahnılar hansıdır söz olaraq? Bax eşitmisiniz. Yəni doğrudan da deyir hisslənmisiniz də, yəni hissiniz deyir təpəmə çıxdı da, yəni belə bir söz var. Məsələn, mənim bir mahnı əsəbləşdirib. Deməli, bizim özümüzün zəngin dilimiz var və bir var ki, o vaxtlar Nisə Qasımova 90-cı illərdə mahnı oxumuşdu. Bakı göz açmışam mən bu şəhərdə. Bir var ki, məsəl üçün bir bəndini oxudu Azərbaycan dilində, bir bəndini oxudu ingiliscə, deyəsən, bir bəndini oxudu rusca, məsəl üçün. Bu ayrı-ayrı bəndləri də. Amma bir var ki, məsəl üçün oxuyur, nə, I love you, məsələn, o qızı tanımıram, amma mən o qızdan ümumiyyətlə əlaqəm yoxdur, yəni mən heç o mahnını dinləməmişəm də. Amma indi sosial şəbəkələrə baxırıq da, keçiririk, bu yaxında bir şeir mahnı çıxdı qabağıma, nə, Azərbaycan deyir, I love you, yətibə, lüblü, nə qədər mənasız bir mahnı, inciməsin, ey xanım məndən, yəni bəlkə də pulunu da qazanır o mahnıdan, qazan, halal xoşun olsun, yəni, halal xoşun olsun, amma bu Azərbaycan dilinə saygısızlıqdır, bu Azərbaycan dilinə hörmətsizlikdir, bu musiqiyə saygısızlıqdır deyə düşünürəm. Yəni, bax, o mahnı mənə əsəbləşdirib. Sizə hansı mahnı əsəbləşdirib, dostlar? Danışın, İlqar, danış! Ayılın yuxudan! Fərid, Murad, hamı danışa bilər? Bir mahnı var, deməli, həftə içi gəlmə, 6 bazar gəl yanıma. Niyə məsə 6 bazar görəsən? Hə, mən də onu fikirləşdim biraz. Vaxt çox olur da, yəqin, 6 bazar istirahət günüdür, yəni belə. Ola bilər. Bağlıca bir müdaxilə etmək istəyirəm. Buyur. Düşünürəm ki, hər bir halda ümumiyyətlə hər işlə ciddi məşğul olmaq lazımdır. Bizim Azərbaycan musiqisi o qədər zəngindir ki, doğrudan. Biz elə bizim görkəmli bəstəkarlarımızın ifalarını bugün istənilən proqramlarda ifa eləsək, yəni bizim vaxtımız çatmazdı, yəni o musiqiləri ifa edib bitirməyə. Təbii ki, bugün Fərid kimi peşəkar bəstəkarlar, dostumuz kimi gözəl yazarlar, üzümü tuturam bütün o istedadlı insanlara, deyirəm ki, siz yaxşı musiqilər ərsəyə gətirin, biz də böyük məmnuniyyətlə ifa edək. O zaman buyurun, ifa edin. Söz yenə də Zəfər qrupunundur. Dostlar, özəldə bol söhbətli musiqili proqramımız davam edir. Kanalı dəyişməyin. Öz dilimdir şirin dil, nə deyirsə yad desin. Öz dilimdir şirin dil, nə deyirsə yad desin. Öz dilimdir şirin dil, nə deyirsə yad desin. Öz dilimdir şirin dil.
Fərhadla Şirin kimi. Sevən gənclər istərəm, Fərhadla Şirin kimi. Sevən gənclər istərəm, Fərhadla Şirin kimi. Sevən gənclər istərəm, Fərhadla Şirin kimi. Həm təbibdir, həm məlhəm, Şirin söhbət şirindir. Həm təbibdir, həm məlhəm, Şirin söhbət şirindir. Tam mövzumuza uyğun bir mahnı, Şirin deyil. Dördən bizim çox şirin dilimiz var. Bir-birimizə həmişə can deyərik. Məsəl üçün, çox istədiyimiz insanlara bizə müraciət eləyəndə, yəni istər evdə, ailədə, iş yoldaşlarımız olsun, dostlarımız olsun, bərabər çalışdığımız insanlar olsun. Məsəl üçün, müraciət edirəm İlqar, o da mənə cavabında ürəyindən gəlirsə deyir, ay can. Məsəl üçün də görürsən, necə bizim şirin dilimiz var, tam mövzuya uyğun. Dostlar, əyləşin, minnətdaram da bu gözəl mahnıya görə. Çoxmasa bir dəfə sənin adını çəkdim ki, qoy bilsinlər. Çünki sənin heç danışmaqla aran yoxdur İlqar, amma yaxşı ifadəsən, gözəl ifadəsən. Əyləşin, hörmətli tamaşaçılarımız, özəl davam edir. İstəyirəm verilişimizin baş sponsorundan danışım sizə. Verilişimizin baş sponsoru Berqa çaylarıdır. Hal-hazırda ekranlarınızı görürsünüz. Berqa Azərbaycanın məşhur çay markasıdır və düşünürəm ki, Berqanı sevməyən yoxdur. O hər evdə var. Gətirin zəhmət olmasa bizim verilişimizin baş sponsoru Berqadan çoxlu hədiyə paketimiz var bu axşam. Çünki qonaqlarımız da çoxdur. Əziz dostlar, bax bu gördüyünüz Berqa çayları sizindir. Bunu mütləq müddət gedəndə özünüzlə götürün, hər biri sizə hədiyə olunacaq. Hörmətli tamaşaçılar, verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Artıq toy mövsümü başlayıb və toyda və hər zövqə uyğun dekorların hazırlanması müğənni seçimində sizə yardım göstərə bilər Special Day şirkəti. Foto və video çəkiliş, bir sözlə, toy təşkilatçılığına aid hər şey Special Day şirkətində. Əlavə məlumat üçün 051-777-77-53 nömrəsinə zəng edə bilərsiniz. Əsas odur ki, siz xoşbəxt olun. Hörmətli tamaşaçılar, verilişimizin sponsoru isə möhtəşəm bir məkan, mükəmməl bir məkan. İstirahət üçün başqa yer axtarmağa gərək yoxdur. Altın Saray. Altın Sarayda artıq toylar başlayıb, insanlar xoşbəxtdir. Çünki özünə toy edir, özü də altında edir. Buna yaxdıları, nişan mərasimlərinizi də bundan əlavə dostlarınızla istirahat etmək üçün VIP otaqlar, karaoke oxumağı sevənlər üçün karaoke otaqları, şov, proqram, bir sözlə istirahatın məkanı, gözəl həyatın dadı Altın Saraydır. Hal-hazırda ARB TV-də çox güzəl reklamlarımız var. Reklamlardan sonra özəl davam edəcək. Verilişin baş sponsoru Berqa çayları. Xüsusi sponsor Special Day. Sponsor Altın Saray. Özəl. Bir əsir ulduzlar kimi. Həbsedir qaranlıqlar məni gecələr. Sən doğdun günəştək bu qış ömrümə. Yağdı sevgim buludlardan yağış ömrümə. Mən sənə bağlandım dünya qədər. Sən məndən küstün getdin. Bitsin bu soyuq qış, daha bitsin barışa. Tut əlindən yanan işqi, ama buyla alışar. Qalışar bir payısın dəstəsinə. Söz ola, buluşaq biz ola. Daha bitsin bu soyuq qış, daha bitsin barışa. Tut əlindən yanan işqi, ama buyla alışar. Danışaq bir bayısın bəstəsinə. Söz ola, qopuşaq biz ola. Sən doğdun günəş tək bu quş ömrümə. Yağ
yağdı sevgim bulutlardan yağış ömrümə. Mən sənə bağlandım dünya qədər. Sən məndən küstün gittin. Daha bitsin bu soyuq qış, daha bitsin barışa. Tut əlimdən yalan eşqin alğuyla alışa. Danışa bir payısın dəstəsinə. Söz ona konuşa biz ona. Daha bitsin bu soyuq qış, daha bitsin barışa. Tut əlimdən yalan eşqin alğuyla alışa. Danışağı bir bayısın bestesinə. Söz ona, konuşan biz ona. Danışağı bir bayısın bestesinə. Söz ona, konuşan biz ona. Reklamlardan sonra özel devam edir Zəfər qrupundan Biz Olaq mahnısını dinləmiş olduq. Çox sağ olun dostlar. Mahnının musiqi müəllifi bu axşamki qonağımız Fərid Kərimli. Eləmi Fərid? Sözlər kimin idi? Bəli. Gəlin dostlar, gəlin əyləşin. Musiqi mənə aiddir. Sözlər buyurun. Dəyərli bizim dostumuz var, bir şair var ki, o çox hərdən yazır. Çox kim? Hərdən yazır. İsmail Mirzəcanlı. Bəli. Sözlər ona aiddir. Aranjman Talih Ağayevdir. Gözəl, salam olsun. Hər kəs salamlayır. Mən sevirəm ki, bütün əziyyəti keçən adamları vurğulamağı. Bundan öncə də oxuduğumuz insafsızlarla Ramazan Samir Cavadzadə repertuarından. Bəli, Samir Cavadzadənin repertuarından, Elvin Musayevin aranjmanında. Biz maksimum fikirləşirik ki, hər şey çox keyfiyyətli olsun. Bəli. Qulaq asanda, yəni mən bütün işlərimdə Kazım bir sirr açım ki, buyur. Mən özüm üçün işləyirəm. Mən inanın ki, müğənnini, ifaçını, dinləyicini mən nəzərə ala bilmirəm. Yəni özüm üçün. Yəni ürəyinin səsinə qulaq asırsan. Hə, yəni özüm üçün istəyirəm ki, özümün hər cür xoşuma gəlsin. Özümün xoşuma gəlsin. Hə, yəni özüm razı qalımsa qaldımsa inanıram ki, mən demirəm ha, yəni mənim zövqüm ideal nədir, yox. Yəni ola bilər ki, mən yanıla da bilirəm. Bir də ola bilər ki, elə bir mahnım var ki, elə məndən başqa heç kimin xoşuna gəlmir. Sadəcə mənim xoşuma gəlir. Ya da ki, elə mahnılar var ki, ümumiyyətlə də mənim sevdiyim mahnıları siz eşitsəz ki, mən öz repertuarımdan demirəm, öz bəstəmdən demirəm, başqa mahnılardan. Siz onları eşitsəz, inanın ki, çox dərin fikirləşəcəksiniz ki, niyə görə, yəni, niyə axı bu? Bu qədər istedad varkən, bu qədər istedad varkən, niyə onlar kölgədə qalırlar? Niyə istedadsızlar daha çox dəbdədir, gündəmdədir? Baxır harada, Kazım? Ümumiyyətlə, Fərid Kərimli, yəni, gəl düzünü danışaq da, yəni, üzrə mən sənə bir söz deyim, dostlar, istedadsızlar hətta daha belə, insanın üzünə qaydan olurlar. Nəinki istedadlı. Bunu bilməm, deyimmi, deyimmi, daha abırsız olurlar sanki istedadsızlar. Bir yaxşı bir yerdə eşitmişdim haradasa, bir istedadlı istedadından özünə sığışdırmaq üçün gedib qapı-qapı gəzə bilmir də ki, mənə mahnımı verin, mənə məhsulumu verin. Amma istedadsız bilir ki, onsuz da onu axtarmayacaqlar. Onsuz da onu heç yerdə axtarmıyor. Ona bir məcburdur özü, öz məhsulunu götürsün, hə, İlqar? Və getsin, gəlsin, versin mahnısını, təqdim eləsin. Nədənsə, Fərid, gəl etiraf eləyək də, mən səndən razıyam. Yəni, bizim çox istedadlı pərdə arxasında biz musiqiçi olduğumuz üçün tanıdığımız insanlar var. İşləyirlər, bir şey eləmək istəyirlər. Amma olmur. İnanın ki, Kazım, günahların özündədir. Biraz İndi mən sizə bir söz deyim, istedadsız dediyimiz adamlar var. O adamlar gecə gündüz studiyadan çıxmırlar. Bilirsiniz onları. Doğrudan deyirəm. Yəni mənim studiyam olan yerdə başqa studiya da var. Yəni mənim yanımda da başqa işləyənlər var. Mən o adamları tez-tez görürəm.
Yəni inanın ki onlar amma elə sənətkarlar. Kimi görürsən məsəl üçün? Mən görürəm də, yəni mən adlarını bilmirəm, inanırsınız ki doğrudan deyirəm elə ifaçılar var ki mən onları tanımıram. Sadəcə onlar məni tanıyırlar deyə gəlib. Məncə təzim. Şi ilə başlayır. Gəlib görüşürlər. Mənimlə ilə başlayır. Məncə Kazım etiraf eləsin də hansıları görür, hə? Hansı ifaçılar? Deyirəm adı başlayır, şi ilə başlayır, nə ilə başlayır, nə bilim. Dedim də indi. Yox, bayaq biz kulisdə söhbət etdik. Kazım bəy, siz dediniz çox qəşəng söz işlətdiniz ki, yaxşının müzakirəyə ehtiyacı yoxdur. Bəli. Yaxşı qalır, bir şeydə ki, qüsur yoxdur. Həm ki, tənqidə ehtiyacı olan və tənqidi məruz qalan tənqid olunur. Yaxşının nəyini tənqid edəcək ki? Yaxşı yaxşıdır. Bax, bu da bir məqamdır. Bəli, ona görə də o pis, qüsurlu şey tartışılır, qüsurlu şey tartışılır, bəli. O öz-özünü reklam eləyir. Qüsursuzsə tartışılmağa gərək yoxdur. Sən fikirləş, vırdır, şırdır, yoxsa... Mən onu bilmirəm, doğrudan deyirəm ki, qarışdırıram. Yəni bir dən görürsünüz ki, onlar bir-birlərinə də oxşuyurlar hərdən. Hərdən bir-birlərinə də oxşuyurlar. Amma mən onlara pozitiv baxıram, yanaşıram. Nəyə görə? Mən doğrudan onlarda istedadı hiss eləyirəm. Əksəriyyətində zövq yoxdur. Zövq yoxdur, bəli. Bəlkə Fərid mənim, onları dəvət eləyəsiniz öz stüdyanıza. Mənim dəvət eləməyim. Təlim, tədris keçəsiniz onlara. Yəni, onlar gəlməyəcəklər. Mən dəvət eləsəm, məndən soruşacaqlar ki, nəyə görə? Onlar özlərini hamdan ağıllı hesab edirlər. Sən bilirsən? Muraddan bir şeir parçası alaq mı? Söhbətimiz hara gəldi? Murad bizə gözəl bir şeir söyləyəcək. Sonra isə Zəfər qrupundan yenə qəşəng bir mahnım. Gözlərini zilləyirsən düz tavana. Od püskürür baxışların, dam əriyir. Arzuların ürəyində elə qaynar, xəyalların oda olur, ram əriyir. Ulduz axır gecələrdə, qora düşür, dilək ölür, istək ölür, kam əriyir. Hissə-hissə parçalara bölünürsən, gecə-gecə canın qalmır, tam əriyir. Otaq sıxır, boğur səni, çox bezdirir. Ahın kibrit, qapın yanır, cam əriyir. Atəşin də, alovun da, sən özünsən. Boş-boşuna yandırdığın şam əriyir. Vay, vay, vay. Atəşin nə gözəl sözlər belə, deyil mi? Deyir ki, o şey, sözü sonda bir dala. Atəşin də, alovun da, sən özünsən. Boş-boşuna yandırdığın şam əriyir. Bütün özünü yandıran ifaçılar. Yəni, burada bir məna var. Yəni, demək istəyir ki, insan özü özünün həkimidir, özü özünün loğmanıdır. Yəni, sən özün özünü yandırırsan. Orada nəyi demək istəyirəm? O, misal üçün, o birinci misalda da... Adam axşam gəlir, uzanır, yatır yerində, baxır tavana, fikirləşirsən, başırsan da... Kimisə günahlandırırsan, nə bilim, o niyə elə dedi, bu niyə belə dedi, mənə bu səhvi buraxdılar, orada məni anlamadılar falan. Hamısının günahkarı sən özünsən. Sən özünsən. Sən özünsən. Yəni, sən yanırsan, yanansansan, yəni özün günahkarsan da bir sözlə. Murad Zeynalın bir mahnısı da var, dostlar. Gülistan Əliyevanın təşəkkür mahnısı. Mən çox sevirəm o sözləri. Deyir ki, bizim üçün gələnlər yadlara yar oldular. Sevilmək sevməkdən gözəlmiş, öyrəndik. Gələnlər xoşbəxt edəcəkdilər. Boşuna yordular. Hər can deyəndən can olmaz, öyrəndik. Bəli, bəli. Murad, bu nə sözlərdir? Sevinmək daha gözəldir. Çünki mən sevsəm, dərd çəkəcəm. Bir də var ki, mən sevmirəm, məni sevirlər. Ondan zövq alacaq. Bəs səni sevənə də sən haqsızlıq edirsən. O səni sevir, sevilirsən. Bəs sevgini ötürmək lazımdır. Sevgini mən özümdən götürürəm. Ta ki, mən bir nəfəri sevirəm. Və görürəm ki, mənim sevgim ondan artıqdır, 12-dən artıqdır. Mən onu hiss eləyirəm. Hər zaman, bütün münasibətlərdə, dostluqda da, hər yerdə, hər mövzuda məndə artıqdır həmişə. Və mən fikirləşirəm ki, nə yaxşı olardı elə bu formada məni sevəydilər. Mən ona görə onu yazmışdım. Çünki sevilmək daha gözəldir ki... Sevilmək təbii ki, gözəldir, amma düşünürəm ki, hər mövzuda hər şey qarşılıqlıdır. Hə, Ramin? Razısan, niyə danışmırsan? Növbəti mahnı nə olacaq, Ramin? Sən denən. Növbəti mahnı? Tamaşaçılar sənə də səsini eşitsin. İlqardan əlçisiniz. Bəri, nə oxuyaq? İlqar əslində danışır. Çox belə... Kulistə, öz aranızda, efirdə, hə? Kameralar yandı, mən o mən deyiləm. İlqardır. Bir də ki, İlqar Rus dilindir. Əslində, Azərbaycan dilindir. İstəmir, baba, istəmir. Ebiyon, növbəti mahnını təqdim elə əzizim. Fərid, nə oxuyaq? Nə oxuyaq, Fərid? İndi isə Aylaçınla təklif eləyirəm, davam eləyək. Nə gözəl. Aylaçın xalq mahnısıdır və orada bayatılar
dan istifadə olunub və biz onu ifa eləyəndə studiyada birdən-birə mənim ağlıma gəldi ki, biz ora əlavələr eləyək. Bəli. Musiqini dəyişməmişik, kantanı dəyişməmişik, sadəcə bayatılar Fikrət Qocanın çox gözəl bir Qarabağ haqqında bayatıları var. Doğru mənim xoşuma gəldi. Yəni bu işdə 5 dəqiqənin içində baş verib, inanırsınız. Çox gözəl alınıb. Və... Laçını yəni yüzlərlə ifaçı ifa edib, nəinki Azərbaycanda, hətta Azərbaycandan kənarda da, amma sizdə çox gözəl alınıb. Az sonra dinləyəcəyik. Hörmətli tamaşaçılarımız, bir daha baş sponsorumuz haqqında, verilişimizin baş sponsoru Berqa çaylarıdır. Berqa çayları hər gün evimizdə dəmlədiyimiz çaydır. Evimizə qonaq gələrkən, yemək süfrəsindən öncə yoldan gəlmişsən, gəl otur bir sənə çay süzüm deyirsiniz, əminəm ki deyirsiniz və çayın yaxşısını seçin, Berqanı seçin. Çünki Berqa həqiqətən də istər meyvə dilimli, istər bergamot ətirli, istər jasmini ilə, fil, enjoy, dream çeşidləri ilə həqiqətən də çox ləzzətlidir və insana xoş əhval ötürəndir. Bizim qonaqlarımıza da biz az öncə, efirdən öncə Berqa çayı təqdim etdik. Onlar çaydan daddılar. Ona görə də bugün əhvalı onların da xoş durmuş olsun dostlar. Berqa ilə əhvalınızı dəyişin. Verilişimizin xüsusi sponsoru isə Special Day şirkətidir. Artıq toylar başlayıb və hər kəs tələsir toy etməyə. 2 ay fasilədən sonra toyunuzun peşəkarlar tərəfindən yüksək səviyyədə hazırlanmasını istəyirsinizsə, o zaman müraciət edəcəyiniz qurum, şirkət Special Day-dir. Hər zövq uyğun dekorların quraşdırılması, müğənni seçimində sizə yardım, düzgün tövsiyə. Məsəl üçün, mən sizə Zəfər qrupunu tövsiyə edə bilərəm toyunuzun yüksək səviyyədə idarə olunması üçün. Foto və video çəkiliş. Və dediyim kimi, toy təşkilatına aid hər bir mövzuda Special Day şirkəti sizə kömək etməyə hazırdır. Dostlar, çox təşəkkür edirəm bu axşam. Bol söhbət etdik. Çoxdandır görüşmürdük Muradla, çoxdandır görüşmürdük Zəfər qrupu ilə, Fəridlə görüşürük zatən, danışırıq. İnşallah ki, yeni mövsümdə hamınıza uğurlar. Son olaraq, əlavəniz. Son olaraq mən demək təşəkkür edirəm. Kazım bəy, siz, sizin komanda, Özəl Media, ARB TV, ümumiyyətlə siz incəsənət, mədəniyyət və incəsənətə xidmət edirsiniz. Bunun yəni bilin. Yəni, deyirlər sizə yəqin ki, edirəm. Çünki nəyə görə sözə, musiqiyə, düzgün müğənniyə müraciət edirsiniz, verişləriniz baxımlıdır, rəngarəngdir. Təşəkkür edirəm dəvətə. Mən təşəkkür edirəm. Dostlar, bir kəlmə, bir söz denən də səndə. Yəni, biz sənin səsini eşidək də, sağ ol denən. Təşəkkür edirik, mən də təşəkkür edirəm. Sağ ol, dürkün də danışdım. Dostlarımız, yox, danışıqda problem yoxdur, sadəcə mən... Hələ səsinin tembirini demirəm. Dostlar danışırlar, ona görə də düşünürəm ki, heç ehtiyac qalmır mənim nəsə bir söz deməyimə. Mən də sizə təşəkkür edirəm, siz bütün sizin komandanıza, dəvətiniz üçün təşəkkür edirik. Bu qədər. Çox sağ olun, İzzət. Çox minnətdarım. Ramin, çox sağ olun. Siz sağ olun, var olun. Kazım, doğrudan da artıq neçənci dəfədir ki, biz sizin efirinizdə qonaq oluruq. Çox böyük dəstəkdir bizim üçün. Hər zaman. Hamınıza təşəkkür edirik. Çox sağ olun. Mən təşəkkür edirəm. Fərid, yeni mahlar gözləyirik səndən yeni mövsümdə. İnşallah, inşallah. Hamıya gözəl günlər arzu edirəm təkrar. Çox gözəl musiqilər, hamıya yaxşı dinləmələr. Birinci növbədə qulağımıza hörmət eləyək, ən əsas məsələ, yaxşı sözlər eşidək, yaxşı tələffüzlər eşidək. Ən yaralı yerimdir tələffüz məsələsi ki, hətta bəzi aparıcılar da var, böyük müğənilər də var, böyük istedadlı adamlar var ki, tələffüz barəsində, Azərbaycan dilində, yəni Azərbaycan sözünü, orada başqa hərf var bir dənə, onu bəkdən deyirlər, adamın qulağı şey olur, narahat olur. Arzu edirəm ki, heç vaxt qulağımız narahat olmasın. Xoşbəxt olun. Amma söz ver ki, mənə verişdən sonra deyəcəksən, o qonşu studiyaya gələn kimlər idi? Gəl bir gün ora. Takıldı mı ora? Yox, doğrudan, doğrudan sən orada. Gəl ora. Hə? Sən axşam gəl ora. Məni parçalayarlar onlar. O, yox. Siz niyə varsa səhv parçalamazlar. Siz niyə onlara elə baxırsınız ki, onlar da insandır. Mən... Onlar mənim üçün, bəzi, mən sənə deyim, söhbət söhbəti açar, amma sağlaşırıq, tez bunu söz deyim. Mənim üçün musiqini zədələyən insan virusdur. Yəni, mən kompüter virusuna bəzədirəm mən onları. Ona görə də qorxuram onlardan. İllərin DJ-dir, radio aparıcısıdır, yəni ona görə önəmli sözdür. Allah şəfa versin. Təşəkkür edirəm. Mən də sizə alqışlayıram və Zəfər qrupunu
Dəvət edirəm səhnəyə. Onlar bizim üçün Aylaçın xalq mahnısını ifa edəcəklər. Gecəniz xeyrə qalsın. Verilişin baş sponsoru Perga çayları. Xüsusi sponsor A Special Day. Sponsor Altun Saray. Özel.